Salam dostlar. Dostlar sizə təqdim edəcəyim PCP üçün balonlardır. Gördüyünüz kimi klapanlı balonlardır. Balon tutumu az olan PCP-lər üçün nəzərdə tutulubdur. Tutaq ki, 300 330 cc olan balon tutumu olanları 500 cc-yə çıxartmaq üçün də deyək ki, 330 ilə 50 dəqiqə qırma, 40 dəqiqə qırma ata bilirsiniz. Bundan 80-a kimi, 100-ə kimi qırma ata bilirsiniz. Bunlar da mağazimizdə mövcuddur. Hər formasında var. Bunlar isə dostlar, kral tirlərinin purjinləridir. Bax, o qaz piston deyirlər ha. Bax, o qaz piston budur. Amortizatora oxşayan bir mexanizmadır. Bu sadəcə purjini əvəz eləyir də. Bax, gördüyünüz kimi, bax, bu purjin N03-ün, N01-in purjinidir. Bu bunun dəstidir. Bu isə N11-in, N13-ündür. Gördüyünüz kimi bu da bunun purjin qaz pistonudur. Sadəcə prosto bu biraz dözümlü olur, ölmür purjin kimi. Purjin bir müddətdən sonra zəifləyir, gücü azalır, amma bunlarda elə bir problem olmur. Xarab olana qədər eyni gücdə atır. Təxmini 3000, 5000 atışa kimi də imkan yarada bilir bax bu porşenlər. Kim əldə etmək istəyirsə, yenə səhifədəki nömrə ilə əlaqə saxlasın. Gördüyünüz kimi slaq qırmalarımız da var. Alfasın 1 qramlıq, 0,68 qramlıq, öz tayın paraşüt 0,54 qramlıq, ucu şiş 0,54 qramlıq öz tayın qırmalarıdır. Ondan öz tayın slaq 1,15 qramlıq qırmaları da var. 350 dənədir bunların da paketində. Öz tayın 0,68 qramlığı da var. 350 dənədir. Hətta yəni başqa hər cürünə qırmalar var mağazində. Kim nə necə qırma istəyir var. Hər şey var. Kim nə istəyirsə sadəcə əlaqə saxlamağa bəs eləyər.